Onu da qoşmamışam. Əziz dostlar, bugün bir xudmani məclisdəyik. Məclisdə Adil Cəfakeş, Rafael Tağzadə, Hüseyin Sözlü və mən, bəndəniz Vahid Səmənli iştirak edir. Mən çox istərdim ki, bugündən bir xatirə qalsın və bu xatirə nə ola bilər? Hərədən bir zərif, ürəklərinə, könüllərinə yatan bir şeir. Adil Cəfakeş, səndən başlayaq, əziz qardaş. Yol çağara gelirsən. Dünya maskalanıbdır. Qurd boyundan seçilmir. Adama adi gələn yollar var ki, keçilmir. Həyat tərəzisində ağıl yaşla ölçülmür. Gözlərini bir açıb zəmanəyə yaxşı bax. Siyasət meydanında bəşəriyyət oyuncaq. Qəzadan qaçmaq olmaz. Bu çələf dolaşıqdır, ondan baş açmaq olmaz. Şərf oxlanmış at kimi qulaqları şəhliyib. Artıq salab yerinə kürəyinə yükləyib suçu. Hara gedirsən, ilk önü geriyə bax. Yolçu, hara gedirsən? Yolçu, hara gedirsən? Bilirsənmi, hər dövrün keçəl həmzələri var. Nələri var, yox, sən çaşdırmasın Məlik Məmmədin nağlı. Birdən başından salıb itirərsən sən ağlı. İndi nə ağ qoyun var, nə də ki qara qoyun. Həyat oyundur, oyun. İndi zümrüd quşu da heç kimə lələk vermir. Lələyi zümrüd quşu versə də lələk vermir. Heç küyə kələyə düşür. Getmə, minnətə dəyməz. İlahi hər bir kəsin bəxtin yazır bir dəfə. Yox da ona əlavə. Elçi hara gedirsən, sən elçi sifətində, yolçu hara gedirsən. Yolçu hara gedirsən, bilirsənmi bu dünya sahibin yıxmış atdı. Onun öz meydanında hər kim onu oynatdı, kələyindən keçirir. Hey üydüb un kimi ələyindən keçirir. Sonra da kəpən adlı bələyindən keçirir. Görürsən ki, yazdığın düzgün sətir əyilib. Əlində işlətdiyin dəmir metr əyilib. Ha ölçürsən düz gəlmir, ölçün. Hara gedirsən, otur, hələ metrin düzələn anı gözlə. Həmin zamanı gözlə. Yolçu, hara gedirsən? Yolçu, hara gedirsən? Əziz dostlar, məclisimizdə iştirak edən Hüseyin Sözlüyə söz verilir. Aldada bilmirəm baxışlarımı. Könlüm xatirənlə alışıb gedir. Ovda bilmirəm göz yaşlarımı. Göydə buludlarla yarışıb gedir. Gəlmədim qar yağıb görüş yerinə. Qəm qüssə yığılıb barış yerinə. Ürəyim çırpınır bir quş yerinə. Göydəki quşlarla qarışıb gedir. Yox əlim əlində, siləyir əlim. Sözləyə bilmirəm səyir dilim. Ömrüm başqalaşıb, başqadır gülüm. Bəlkə sənsizliklə barışıb gedir. Sənsiz ömür günüm olub yanan şam. Sözlü eşq qədəhin içənmədi tam. Bəxt uzun edir ömrümü tamam. Bir sıran oldu sayılışıb gedir. Amma Qarabağ ağırlı şeir olar. Göylərin altında eşqim, inadım. Göylərin üstündə ruhum, qanadım.
Əlim boşda qaldı, göyü qınadım. Üstümə göylərin odu ələndi. Neçə oxlarına sinəmi gərdim. Dərdim olsaydı, nə idi dərdim? Yaşıma od vurdu, qurumu sərdi, qurumu sərdi. Başıma dünyanın özü dolandı. Nə ilə ovunsun bu dərdli sinə? Ya yar yar ola kaş, ya bu od sönə. Nə deyim ona rast gəldiyim günə? Qəmmin ucuna bir qəm calandı. Düzə yoxdur zaval, düzdür elə. Nazilər üzülməz, düz sözdür elə. Min yalan pozular bircə düz ilə. Kim ki düzdür, elə düz də qalandır. Mənim ağ qismətim, mənim ağ adım, üzə ağ olmadım, üzü ağ oldum. Vahidəm, zülmətdə bir çıraq oldum, gözümün yağı ilə yandı, nurlandı. Sağ olun. Söz verilir Rafael müəllimə. Ben biraz yani hem için biraz ağır olsa da bir şey yapacağım. Kimsesiz evler. İlahi bu evde kim kalacak, kim? Bu evin yükünü kim kaldıracak? Çekip öz içine dert havasını, bu sönmüş ocağı kim yandıracak? Üşüyen sobada dertli kösövler, kırılan yarımçıq ömür kimidir. Qaralmış divarı bağrına basan körpə xatirələr kömür kimidir. Sahibin axtaran bir qara xəyal, qulaq kəsilibdir yel sorağına, dikib gözlərini qəriblər kimi, bağlı qapıların lal dudağına. Yəsiz evlər də adam kimidir, bir ev də beləcə yetim qalacaq, isti nəfəslərə möhtac evlərin həsrətdən içini torlar alacaq. İlahi, bu evdə kim qalacaq, kim? Sükutda boğulan zaman içində, dərdi özü boyda nəm çəkən evlər, intizar içində, güman içində. Çox sağ olun, çox sağ olun.